Ermənlərin Qarabağdakı qalıqları Rus sterlini göyə ikinci rəsmi dil kimi qəbul etmələri təhribatdır. Ekspertlər Rusiyana məsələyə biganə qalmamağa çağırırlar. Bəli, ikinci rəsmi dil məsələsi Qondarma Dağlıq Qarabağ Respublikasının parlamentində müzakirəyə çıxarıldı. Layihə 27 başıboş dövlətin səs verməsi ilə qəbul edildi. Ekspertlər separatçı rejiminin bu gerçəkləşməyə xəyalının yenə də alt üst olacağını deyirlər. Çünki regionda Azərbaycan, Türkiyə və Rusiyanın müştərək inkişaf perspektivləri formalaşıb. Türkiyə və Rusiyanın regionda məsuliyyətini və illərdir formalaşan Azərbaycan ordusunun gücünü hiss edən Ermənilər növbəti dil təxribatı ilə də uzağa gedə bilməyəcəklər.